About me. Son zamanlar sosial şəbəkələrdə, xüsusən TikTok və Instagram qısa videolarında qarşımıza çıxan motivasiya və məsləhət xarakterli paylaşımları ilə gizli Rus mafiya baronu olaraq təqdim edilən Graham Hassel əslində Alman və Rus əsilli aktyordur. Bəli, siz də ilk dəfə eşidəndə təəccübləndiniz yəqin ki, adam rolunun haqqını verir. Əsl adı Andrei Kaminski olan 59 yaşlı aktyor 1964-cü ildə Finlandiyanın paytaxtı Helsinki-də anadan olmuşdur. Atası Alman, anası isə Rus əsilli olan Andrei'nin valideynləri Moskvada təhsil alarkən tanış olublar. Bir müddət Helsinki-də yaşadıqdan sonra valideynləri Almaniyaya, Berlin şəhərinə köçüblər və Andrei orada təhsil alıb. Eyni şəhərdə Dramatik İncəsənət Akademiyasını uğurla bitirib və aktyorluğa ilk addımlarını atmışdır. Andrei 2017-18 mövsümündən Augsburg Dövlət Teatrının aktyor ansamblının üzvüdür. O cümlədən Tatort, Soko kimi filmlərdə və bir çox serialda çıxış edib. 2022-ci ildə Wolf's Winkel, yəni Canavar Buzağı adlı filmdə yer alıb. Boyu 178 cm, çəkisi 76 kg, göz rəngi boz yaşıl, bildiyi dillər, alman və ingiliscə səlis, rus dilində yaxşı, xüsusi bacarıqları, natiqlik, rəvayət danışma və sinxron tərcüməsi. Həmçinin gitara və qarmonda ifa edə bilir, peşəkar rəqs təhsili də var. Həvəsli olduğu idman növləri, qılınc oynatma, buzlu kanki sürmə və badminton. Bizi izlədiyiniz üçün təşəkkür edirik. Bəyəndinizsə kanala abunə ola bilərsiniz. Növbəti videoda görüşərik. Bütün təsirlərin fərqində ol. Hələlik.